Salam, əl-vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bu gün Masazır qəsəbəsində dayanacağa, məktəbə yaxın, 3 mərtəbəli, 4 otağlı bir-bir gözəl həyət evi satışa çıxarılıb. Gördürürsünüz kimi, baxın, xarici görünüşü bu formadadır. Evin həyətinə 2 maşın tam rahatlıqla daxil ola bilər. Baxın, həyət yan sahəsi bu formadadır. 2 mərtəbədir. Mərtəbələr arası manayt betondur. Nəzərdə çatdığım ki, yəni 2 dənə bu qoşa evlərdir. İkisi bir yerdə də satıla bilər endirim olunmaq şərti ilə. Baxın, belə bir xarici görünüşü var. Yanına, arxasına keçmək mümkündür. Baxın, belə bir həyəti var. Yaxınlığında məktəb, bağça, marketlər Salonlar, bir sözlə yaşayış lazım olan bütün yaşayış obyektləri var. İndi isə keçib evin içini daha yaxından tanış edəcəm. Baxın, belə bir xarici görünüşü var, çox səliqəli təmir olunub. Mərtəbələr arası manayt betondur. Hal-hazırda evin birinci mərtəbəsində olan dəhlizim deyir, gördüyünüz kimi dəhliz bu formadadır. Baxın, belə bir dəhliz var. Olaraq, Siz, baxın, bir çağaraq mətbəxi göstərəm sizə. Baxın, bir-bir mətbəxi var. Mətbəx isti poldur. Dərzin baş hissəsində belə bir hamam otağı var. Hamam otağı da istiləndir. Evin 1-ci mərtəbəsində bir və qonaq otağı var, hörmətli izləyicilərimiz. Yəni otaqlarım ölçüləri çox normaldır. 2-ci mərtəbədə də 3 yataq otağı var. Qalsı buranda sizə tam ətraflı tanış eləcəm. 2-ci mərtəbədə olan dəhlizdə hal-hazırda baxın. Belə bir otaq var bizim 2-ci mərtəbədə, yəni yataq otağı kimi də tutulub. Siz buranın yani, ikinci mərtəbədə qonaq otağı kimi yerləşdirə bilərsiniz. Nəzərinizə çatdırım ki, aboylar, həndibarlar, yəni qarazları alıcının zövqinə görə qurulacaq. Burada ikinci mərtəbədə də dəyərli halı otağı var. Baxın. Ha, hə? belə bir açıq balkonu var. Gördüyünüz kimi. Bu otağın ikinci mərtəbədə olan, uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Burası isə ikinci mərtəbədə olan digər yataq otağıdır. Hörmətli izləyicilərimiz, ilkin qiymət olaraq 72500 manatı nəzərdə tutulub. Daha ətraflı aşağıda qeyd olunmuş əlaqə nömrələrimizə əlaqə saxlayıb daha dəqiq məlumat toplaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.